Əgər həftənin şərhinə baxırsınız, ötən həftə minimum əmək haqqı və minimum pensiya məbləği artırılandan sonra bu həftədə bir neçə müavinət məbləğində artım olduğu bildirildi. Yaşa görə sosial müavinətlər 180 manatdan 220 manata, uşağın doğulmasına görə bir dəfəlik müavinətlər 300 manatdan 500 manata, dəfin üçün müavinət 350 manatdan 500 manata, şəhid ailələri üçün nəzərdə tutulan prezident təqaüdü 500 manatdan 600 manata artırılıb. Bundan başqa tələbələrin də müavinətləri artırıldı. İqtisadçı Fərid Mehralzadə hesab edir ki, hökumətin sosial müdafiə siyasətinin effektiv olması üçün Azərbaycanda minimum tələblər, yəni minimum əmək haqqı, minimum pensiya, yaşayış minimumu, minimum istehlak səbəti reallığı əks etdirməlidir. Ölkədəki sosial müdafiə insanların minimum tələblərinin ödəyə bilməsinə şərait yaratmalıdır. Dövlət Statistika Komitəsinin açıqladığı sonuncu rəqəmlərə görə hazırda Azərbaycanda orta illik inflyasiya təxminən 14%-ə yaxındır. Ancaq mən burada xüsusilə qida inflyasiyasına diqqət çəkmək istəyirəm. Çünki yenə Dövlət Statistika Komitəsinin göstəricilərindən aydın olur ki, Azərbaycanda əhalinin xərclərinin təxminən 55%-ni qida və ərzaq məhsulları təşkil edir. Yəni bizim xərclərimizin əsas hissəsi bura gedir. Və sonuncu rəsmi rəqəmlərə görə Azərbaycanda qida inflyasiyası 21%-ə bərabərdir və bu kifayət qədər ciddi rəqəmdir. Hətta onu da nəzərə almaq lazımdır ki, bu 21%-lik bahalaşma son bir ildəki bahalaşmanı göstərir. Ancaq biz Azərbaycanda qiymətlərin artmasını xüsusilə pandemiya başlayandan sonra, yəni 2020-ci ilin əvvəllərindən etibarən müşahidə edirik. Bu baxımdan son 2-3 ilə nəzər saldıqda biz Azərbaycanda qiymətlərin çox kəskin şəkildə artdığını müşahidə edə bilirik. Digər tərəfdən onu da nəzərə almaq lazımdır ki, bu 21%-lik artım təxminən 130-a yaxın məhsulun daxil olduğu bir səbətin orta bahalaşmasını göstərir. Bu məhsulların arasında bəzi, xüsusilə Azərbaycanda insanların qida rasionuna daxil olan ərzaq və qida məhsulları var ki, onlardakı bahalaşma hətta 50-60-70% yaxınlaşır. Və təbii ki, belə olan şəraitdə insanların xərclərinin yarısını formalaşdıran bir istiqamətdə bu qədər kəskin qiymət artımları təbii ki, əhalinin sosial rifahının aşağı düşməsinə gətirib çıxarır. Bugün Müdafiə Xətti İnsan Haqları Təşkilatının, həmçinin ictimai fəalların birgə bölüşdüyü, vətəndaş cəmiyyətinin tez-tez seminarlar, mətbuat konfransları keçirdiyi ofis bağlanıb. Həbsdə olan ictimai fəal Bəxtiyar Hacıyevin də bölüşdüyü Kaspiyan Plazada yerləşən ofisin təhvil verilməsi vətəndaş cəmiyyəti təşkilatlarına zərbə hesab edilir. Bu proses 9 dekabr Bəxtiyar Hacıyevin qanunsuz qeydanlı həbsindən sonra baş verdi. Həmin günü ofisdə Bəxtiyar Hacıyevin hüquqlarının müdafiə komitəsi ilə bağlı tədbir planlaşdırmışdı. Amma Kaspiyan Plazanın mühafizə xidmətinin rəisi ofisə yaxınlaşaraq xahiş etmişdi ki, bu tədbir burada keçirilməsin, əks halda imkan verilməyəcək. Ona görə də bu tədbir müzahir paydasının qərargahında keçirilməli olmuşdu. O vaxtdan bu yana ofisin fəaliyyəti ilə bağlı xeyli suallarımız var idi və dekabrın sonlarında biz Kaspiyan Plazanın rəhbərliyi ilə görüşdük. Ofisin gələcəyi ilə bağlı bizim üçün aydın olmayan məsələləri aydınlaşdırmağa cəhd etdi və bizə deyildi ki, ola bilsin ki, Bəxtiyar Hacıyev yaxınlarda ümid var idi ki, həbsdən azad olurlar və onunla özü ilə yenidən bu məsələlər müzakirə olunsun və qərar verilsin. Amma biz onlara təşrif edəndə ki, heç olmasa Bəxtiyar Hacıyevin təşəbbüsü olduğu könüllü ictimai layihə olan onlarla təşkilatın, vətəndaş cəmiyyət təşkilatının yararlandığı bəs bu Kaspiyan platform heç olmasa öz fəaliyyətini davam etsin, bizə deyildi ki, gözlənilsin. Amma yanvar ayın 10-da isə bizə artıq Kaspiyan Plaza rəhbərliyi ilə bizim ofis arasında müqavilənin xətm olunduğu xitam verildiyi deyildi və ayın 15-inə qədər, yəni bugün, çünki deadline, son tarix olduqca biz bu ofisi tərk edəyik. Biz düşünürük ki, ümumiyyətlə, bu təkcə 3 təşkilata qarşı olan baskı deyil. Bu nə təkcə Bəxtiyar Hacıyevə, Siyyət Quliyevə, Rahil Abbasova və Zahir Əsbərə qarşı olan baskı deyil. Bu həm də ümumilikdə bundan Kaspiyan platformunun indiyənə qədər yararlanan onlarla ictimai institutlara, təşkilatlara qarşı olan təzyiqdir. Onsuz da Azərbaycanda vətəndaş cəmiyyətinin vəziyyəti olduqca bərbat vəziyyətdədir, zəlil duruma salınır və bu hadisə isə bir daha Azərbaycan hakimiyyətinin 2014-cü ildən bu yana QHT-lərin fəaliyyətinin məhdudlaşdırılan qanunu qəbul etdikdən sonra heç bir real islahat,
əmələ addım atmaq niyyətində olmadığını göstərdi və bu, bir daha sübut etdi ki, Azərbaycan hakimiyyəti, Azərbaycan hökuməti referensiz üsullardan əl çəkən deyil. Azərbaycan hökuməti heç bir halda alternativ müzakirə platformalarının yaranmasına imkan verməyəcək. Bu arada Bəxtiyar Hacıyevə qarşı irəli sürülən ittiham ağırlaşdırılıb. Əvvəl 221-ci maddənin 1-ci bəndi ilə verilən ittiham indi Cinayət Məcəlləsinin 221.2.2, yəni ictimai qaydanın qorunması üzrə vəzifəni yerinə yetirən şəxsə qarşı müqavimət göstərməklə xuliqanlıq maddəsinə tövsiyə olunub. Əvvəlki maddədə alternativ cəzalarla yanaşı maksimum 1 ilə qədər azadlıqdan məhrum etmə nəzərdə tutulurdusa, indiki maddədə 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Əslində Bəxtiyar Hacıyevə qarşı ittihamın həcminin genişlənəcəyinə dair bizdə narahatçılıq var idi. Nəzərə almalıyıq ki, Bəxtiyar bəyə qarşı hökumətin zirvəsinin son dərəcə kəskin siyasi hiddəti və qeyzi var. Bu da Hacıyevin son illər ərzində vətəndaş cəmiyyəti fəalı kimi hakim siyasəti ardıcıl tənqid etməsi ilə xüsusilə də repressiv idarə etməyə qarşı beynəlxalq sanksiyaların tətbiqində xüsusi fəallıq göstərməsi ilə bağlıdır. Bəxtiyar Hacıyev ötən ilin dekabrında həbs edilərkən o məhkəməyə hörmətsizlik etmədə və xülqanlıqda ittiham edilmişdi. Həmin maddələr üzrə Bəxtiyar Hacıyevi bir ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyirdi. Təbii ki, bu müddət indiki halda hakimiyyət dairələrini qane edə bilməzdi. Çünki tamamilə saxta motivlər üzrə həbs edilən Bəxtiyar məhbəsdə də etirazlarını davam etdirir. Artıq ikinci dəfədir ki, aclıq aksiyası edir. Buna dair beynəlxalq çağırışlar həm artır, həm də ciddiləşir. Ötən həftə müdafiəçiləri istintaq hərəkətləri aparılmasından ötürü bir saylı Bakı istintaq təzidxanasına dəvət edilmişdi. Məlum oldu ki, ittiham gözənildiyi kimi ağırlaşdırılır. Yəni, Bəxtiyar Hacıyev hakimiyyət nümayəndəsinə müqavimət göstərməklə xülqanlıq etmədə ittiham edilir. Bununla bağlı da 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Ölkə siyasətinə nəzər salsaq görərik ki, Ermənistan mətbuatı Qarabağdakı separatçı rejimdə kadr dəyişikliyi barədə məlumat yayıb. Belə ki, 44 günlük müharibədən sonra Qondarma Respublikada Təhlükəsizlik Şurasının katibi kimi təqdim olunan Vitali Balasyanyanın yerinə Ararat Melkumyan təyin edilib. Yəni, təyinat zahirən adi yer dəyişmə kimi görünsə də, əslində məsələnin kökü daha dərindir deyə ekspertlər hesab edir. Onların fikrincə, hazırki təyinat Rusiyadan gələn oliqarx Ruben Vardanyanın separatçı rejimdə onunla razı olmayanların sıradan çıxarılması və öz tərəfdarlarının yerləşdirilməsi prosesinin tərkib hissəsidir. Bilirsiniz, mən düşünürəm ki, Qarabağda bütövlükdə situasiya Rusiyada, Moskva nəzarət edir. Yəni, bugün həm Azərbaycanın, həm də Ermənistanın Qarabağdakı vəziyyətdə təsir göstərmək imkanları çox minimaldır. Yəni, Rusiya hərbiçiləridir, onlar faktik olaraq təhlükəsizliyin yana verəndə kimi çıxış edirlər. Hamıya aydındır ki, əgər Rusiya hərbiçiləri olmasa, Azərbaycan tərəfinin hücumu olarsa, yerlilik, orada olan hərbi qüvvələrin Azərbaycan ordusu qarşısında duruş gətirməsi imkanları demək olar ki, sıfırdan əvvəl bərabərdir və buna görə də olaraq bütün situasiya ruslar nəzarət edir. Və bugün əslində mən düşünürəm ki, Qarabağda müxtəlif qüvvələr arasında gedən o savaş var, daxil savaş var, intrikalar var, qarşılıqlar var. Əslində Rusların, kimin Rusların qulluğunda olacağı ətrafında gedən savaşdır. Ruslar kimi seçəcəklər? Bu savaşda, bu intriqalar arasında Ruslar kimi özlərinin favoriti kimi seçəcəklər, kimi Rus dilində səs qatdı edəcəklər gələcək üçün. Bunun ətrafında bir savaş gedib. Son günlərdə hətta belə informasiyalar yayılmışdı ki, Arutyunyan separatçıların rəsmi bugün rəhbəri olanda, rəsmi də dırnaq arası rəhbəri olan Arutyunyan hətta Vardanyandan canlı tutmağa çalışır, onu hakimiyyətdən uzaqlaşdırmaq çalışır. Belə bir savaş var. Amma
Ruslar için bugün seçim var. Uzun müddətli seçim, ben düşünürüm ki, ola bilər Vardanyan olsun. Dağlı Qarabağ hakimiyyəti konstruktiv danışıqları pozmaqda ittiham olunmasına əsas verməməlidir. Bu açıqlamanı yanvarın 12-sində Ermənistanın başnaziri Nikol Paşinyan səsləndirib. Başnazir bildirib ki, Azərbaycanla Dağlı Qarabağ arasında siyasi danışıqlar başlanmalıdır. Dağlı Qarabağ hakimiyyəti heç kimə imkan verməməlidir ki, onları bu konstruktiv danışıqları pozmaqda və ya mümkünsüz etməkdə ittiham etsin. Azərbaycan Demokratiya və Rifah Partiyasının mərkəzi icra strukturları buraxılıb. Səbəb kimi dövlət başçısı İlham Əliyevin yanvarın 11-də imzaladığı siyasi partiyalar haqqında qanun göstərilib. Bu barədə partiyanın sədri Qubad İbadoğlu Facebook səhifəsində məlumat paylaşıb. Qubad İbadoğlu yazıb ki, mürtəci siyasi partiyalar haqqında qanunun fundamental azadlıqlara zidd olan 4.7-ci maddəsinə görə siyasi partiyanın dövlət qeydiyyatına alınmadan fəaliyyət göstərilməsinə yol verilmir. İbadoğlu deyib ki, Prezident Administrasiyasının göstərişi ilə Ədliyyə Nazirliyi partiyanın dövlət qeydiyyatına alınmasına 4 dəfə imtina verib. Bununla yanaşı, apellyasiya məhkəməsi işə baxmayıb, Ali Məhkəmə isə işi icraata götürməyib. O hesab edir ki, hakimiyyət bu yolundan ADR partiyasının fəaliyyətinə süni əngəl yaradıb. Bu həftəlik bu qədər, növbəti həftə görüşərik. Helalik.